Hazırlıqlar Bakının ev sahipliği etdiyi 11-ci Global Bakı Forumunun sonuncu günündəndir. Forumun 3-cü günündə 4 panel iclas keçirildi. COP29-a ev sahibliyi əməkdaşlıqda yeni fürsətlər yaradacaq. Enerji sahəsində iki tərəfli əlaqələr konkret xarakter daşıyır. Azərbaycandan sonra COP-a ev sahibliyi Braziliya keçəcək. Düşünürəm ki, bu müddət ərzində rəsmi Bakı Avropa ilə münasibətlərdə yeni perspektivlərə nail olacaq. Mən uzun müddət Avropada enerji sahəsi ilə məşğul olmuşam. İşimlə əlaqədar bir neçə dəfə Azərbaycana gəlmişəm. Bilirəm ki, Avropa İttifaqı ilə Azərbaycan arasında bu sahədə güclü əməkdaşlıq var. Bugün Avropa İttifaqı çətin dövrlərdən keçir. Bu fikir parçalanmış dünyanın bərpası mövzusunda keçirilən 11-ci Global Bakı Forumunda panel müzakirələr zamanı səsləndirildi. Bildirildi ki, Avropa İttifaqının üzləşdiyi problemlərin nəticəsi onun geosiyasi kontekstdə rəqabət qabiliyyətinə təsir edəcək. Dünyanın hazırki vəziyyəti 10 il əvvəlkindən fərqlidir. Münxen Təhlükəsizlik Konferansı Fondunun prezidenti Wolfgang Isinger belə dedi. Türkiyənin Avropa İttifaqına qəbul olunmaması faciədir. Bu məsələ təkcə Türkiyə yox, həm də Ukrayna üçün vacibdir. 20 il keçib, hələ də gözləyirik. Hesab edirik ki, Avropa İttifaqına qəbul prosesi bir daha nəzərdən keçirilməli, sadələşdirilməlidir. İndiki Avropa İttifaqı əvvəlkindən çox fərqlidir. Lissabon sazişinə istinad etsək, orada üzvlərin qəbulu ilə bağlı heç bir əngəl yoxdur. Dünyada təhlükəsizlik dinamikası artıq fərqli şəkildə tərtib edilir. Bu fikri isə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Samir Məmmədov səsləndirdi. Bildirdi ki, Azərbaycan kiber hücumlara ən çox məruz qalan ölkələrdəndir. Bu hücumlar daha çox qonşu ölkələrdən edilir. Təəssüf ki, bununla bağlı acınacaqlı statistika mövcuddur. Azərbaycan timsalında biz də ciddi problemlərlə üzləşirik. Əlverişli, çevik strategiyalar tələb olunur. Prezident İlham Əliyev tərəfindən bu yöndə davamlı şəkildə imzalanan sərəncamlar növbəti 4 il üçün ciddi təməl rolunu oynayır. Biz həmçinin beynəlxalq saziş və müqavilələrə qoşulmalıyıq. Türk dövlətləri təşkilatı ilə məhz bu cür əməkdaşlığa artıq imza atılıb. Cəmiyyətin hazırda üzləşdiyi problemlər bərabərsizliyə zəmin yaradır. Bunu ərzaq təhlükəsizliyi sahəsində tədqiqatla məşğul olan beynəlxalq təşkilatları birləşdirən Qlobal Tərəfdaşlığın icraçı direktoru dedi. İsmahan Elov vurguladı ki, bərabərsizliklə mübarizə dünyada gündəm olmalıdır. Beləliklə, forumun sonuncu günündə 4 panel iclas baş tutdu. Bununla da 11-ci Qlobal Bakı Forumu bugün öz işini yekunlaşdırdı. Nuray Mustafa, Orxan Qayıbov, Mirəziz Mirəlioğlu, Elçin Tağıyev, ASTV Xəbər.